Salamlar. Sizləri dərsimizdə xoş gördük. Mən Ana Rəsanov. Buyurun sizlərə 2023-cü ilin Miq imtahanına düşmüş riyaziyata aid olan suallardan yenə maraqlı bir həndəsə sualının izahını verəcəm. Deməli, beyim burada görürsüz ki, üçbucağın medianıdır və burdakı bucağı 90 dərəcədən kiçiyi verib və medianın uzunluğunu verib və digər tərəfi verib. Digər tərəfində tam qiymətlərin soruşulur. Deməli, bunu uzatmağa ehtiyacı yoxdur. Çox maraqlı sual tipi də əslində. Dərslərimizə qoşulanlar bilir ki, biz bundan çox halletmişik, xarici ədəbiyatlardan çox halletmişik və mən həmişə həndəsə izahlarında, üçbucaq izahlarında bir söz deyirəm ki, əgər bir üçbucağın orta nöqtəsi verilibsə, orada ya orta xətt yada düşməlidir, yada median yada düşməlidir. Onsuz da bu medianı çəkibsə, deməli mən digəri olaraq orta xətti çəkəcəm. Orta xətti də çəkmək üçün götürürəm bu belə çəkirəm bunun orta xəttini. Burada tutaq ki, E nöqtəsi deyək. Onda bu iki parça da bir-birinə bərabər olur. Və e, Z qaydasına görə paralellikdə. Onda bura paraleldir, bura da alfa edir. Alf Baxın, bura da alfa olur. Və Z qaydasına görə görürsüz. Bura 12dirsə, orta xəttə görə bura 6 olur. Bitti. Bura da bir a deyək. Onda bura da olur. Bax görürsüz ki, burada bir üçbucaq alınır. Və bu üçbucağı mən qəralayiram. Burada bir üçbucaq alınır. O üçbucağın iki tərəfi var və bucağı var bucağa uyğun olaraq biz üçbucaq bərabərsini yazacağıq. Birinci üçbucaq bərabərsini mən düstur yazmayacağım. Sadəcə hardan alındığını deyirəm. Bax burdakı üçbucaq bərabərsindən əsasən xA kiçik olur 14-dən. O da böyük olur içindən. Yəni kiçik onların cəmi ilə böyük olanın fərqindən. Və əgər alfa 90 dərəcə olsaydı, onda a kvadrat nəyə bərabər olardı? 8-in kvadratı üstə 6-nın kvadratından. Amma alfa 90 dərəcədən kiçikdir, yəni iti bucaqdır. Onda bunu 90 dərəcədən kiçəldirəmsə, onda bu hipotenuzda bu apartsası da kiçik olacaq bayaqçı ki, qiymətindən. Çünki bucaq kiçiləndə tərəf də kiçilir. Bu bu ikisini bir yerdə biz sistem həll edəcəyik onda buradan a2 olur ondan, oradan da b olur 2-dən. İndi o sualda tam ədədlərin misayını istəyirdi. İndi o orijinal sualı görməmişəm. Oradan da taparsınız. Bax burada bir üçbucaq qurdum və oradan da üçbucaq bərabərsinin tətbiq etdik. Növbəti imtahan izahında görüşərik hər birinizə. Uğurlar.